Sad surəsi Məkkədə nazil olmuşdur. 88 ayədir. Bağışlayan və mehriban Allahın adıyla. Sad. Bu Allahla onun peyğəmbəri arasında olan rəmzdir. Bu kitab həmin bu hərflərdən təşkil olunmuşdur. Lakin heç kəsin onun kimisini gətirməyə qüdrəti yoxdur. Bu kitabın möhkəm və bu cür mütəşabih ayələri vardır. And olsun şərəfli və tövhidi, peyğəmbərləri və haqq marifini yada salan Qurana ki, sən peyğəmbərsən və sözlərin doğrudur. Onların deyilənləri qəbul etməmələrinin səbəbi sənin təbliğinin qüsurlu olması deyil. Əksinə, küfr edənlər təkəbbür və qürur, müxalifət və düşmənçilik içərisindədirlər. Onlardan qabaq bir çox insan cəmiyyətlərini məhv etdik. Onlar əzab nazil olan zaman tövbə edib kömək diləyərək fəryad qopardılar. Amma həmin vaxt möhlət və fəryad vaxtı deyildi. Onlar özlərinə mələk və cinlərdən deyil, öz cinslərindən qorxudan gəlməsindən təəccüb etdilər və kafirlər dedilər, bu yalançı bir cadugardır. O məbudların hamısını bir məbud edib, doğrudan da bu çox təəccüblü bir şeydi. Onların böyükləri və başçıları, Qureyş və müşriklər, Peyğəmbərə qarşı yönəldilmiş toplantılardan çıxdılar və bir-birlərinə dedilər, gedin öz məbudlarınız üzərində möhkəm dayanın. Həqiqətən bu iddia planlaşdırılmış, Mühəmmədin istədiyi bir şeydir, başçılıq arzusudur. Biz bunu, bu mətləbi, yəni gözə görünməz bir məbuda ibadət edilməsini son dində, atalarımızın dinində eşitməmişik. Bu iddia, uydurma yalandan başqa bir şey deyildir. Bu yada salan Qur'an bizim aramızdan ona, mal və məqam sahibi olmayan o kişiyə nazil edilmişdir. Onların bu kitabı qəbul etməmələrinin səbəbi onun naqis olması deyil. Bəlkə onlar dünyaya ifrat dərəcədə bağlandıqları üçün mənim yada salan Qur'anım barəsində şübhə içərisindədirlər. Bəlkə, hətta əgər şübhə içərisində olmasaydılar, yenə də qəbul etməzdilər, çünki hələ mənim əzabımı dadmayıblar. Yoxsa sənin qüdrətli və çox əta edən və ətalarının nümunələrindən biri nübüvvət və səma kitabı olan Rəbbinin mərhəmət xəzinələri onların yanındadır ki, istədikləri kəsə bağışlasınlar? Yoxsa göylərin, yerin və bu ikisinin arasında olanların mülkiyyət və hakimiyyəti onlara məxsusdur. Əgər elədirsə, onda Peyğəmbərə kitabın nazil olmasının qarşısını almaq üçün istənilən vasitə ilə yuxarı qalxsınlar. Onlar öz yerlərində qədim Peyğəmbərlərlə vuruşan keçmiş dəstələrin qalıqlarından ibarət azacıq və məqlubiyyətə uğramış bir qoşundular. Onlardan qabaq Nuhun qövmü, Hudun qövmü, Ad, saray və ordu, yaxud oyun və işgəncə mismarları sahibi Firon da bizim peyğəmbərlərimizi təksib etdi. Həmçinin Salih peyğəmbərin qövmü, Səmud, Lutun qövmü və Eykə əhli, Şüeybin qarğı sahibləri olan qövmü təksib etdi. Bizimlə və bizim Peyğəmbərimizlə vuruşan həmin dəstələr onlar idi. Onların hamısı bizim Peyğəmbərlərimizi təksib etdilər. Beləliklə, onlar barəsində mənim cəzam gerçəkləşdi. Bunlar Məkkə kafirləri yalnız barəsində heç bir möhlət və təxir olmayan bir bağırtını gözləyirlər. Və onlar istehza ilə dedilər, ey Rəbbimiz, bizim vəd etdiyin əzablardan olan payımızı
hesab günündən qabaq, tez ver. Onların dediklərinə səbr et. Və Davudu, bizim elm, cisim və səltənət baxımından güc və qüdrət sahibi olan bəndəmizi yadına sal. Çünki o, bizə tərəf çox qaydan idi. Biz dağları ram etdik. Onlar hər səhər axşam onunla birlikdə Allahı pak sifətlərlə məth edirdilər. Və quşları onun ətrafına toplayıb ona təslim etdik. Dağ və quşların hər biri onun zikravazı ilə Allaha tərəf qaydırdılar. Və onun hökmranlığını say və gücünün çoxluğu ilə qüvvətləndirdik və ona hikmət, əqli və ictimai elmlər, dini şəriətlər və haqq ilə batili bir-birindən ayıran kəlamlar əta etdik. Bir-biri ilə çəkişən o bir neçə nəfərin, yaxud bir neçə mələyin qurma çəkişməsinin Davudun otaq və mihrabının divarından aşan zamanki xəbəri sənə çatıbmı? O zaman onlar qəflətən divarın o tərəfindən aşıb, icazəsiz Davudun yanına gəldilər. Və Davud onlardan qorxuya düşdü. Onlar dedilər, qorxma, biz birimiz digərinə qarşı haqsızlıq etmiş, çəkişən iki iddiaçıyıq. Bizim aramızda haqq əsasında hökm çıxar, ədalət yolundan çıxma və bizi doğru yola istiqamətləndir. Onlardan biri dedi, həqiqətən bu şəxs mənim qardaşımdır. Onun 99 dişi qoyunu, mənim bir dişi qoyunum var. O mənə, onu da mənə ver, dedi. Və o söhbətdə mənə qalib gəlmişdir. Davud dedi, şübhəsiz o, sənin dişi qoyununun öz qoyunlarına qatılmasını istəməklə sənə zülm etmişdir. Həqiqətən, malları bir-birinə qarışmış kəslərin çoxu bir-birlərinə qarşı haqsızlıq edirlər. İman gətirib yaxşı iş görən kəslər istisna olmaqla ki, onlar çox azdılar. Davud birdən bizim bu tələsik hökm çıxarılmasında onu sınadığımızı bildi. Buna görə də öz Rəbbindən bağışlanmasını istədi və rüku və səcdə edərək üzü üstə düşüb Allaha tərəf qayıtdı. Biz bunu Davudun ittiham olunan tərəfdən bir şey soruşmadan iddia irəli sürülən kimi hökm çıxararaq daha düzgün üsulu tərk etməsini və ya mələklərin qurma mühakiməsində hökm çıxararkən səhvə düçar olmasını ona bağışladıq. Əlbəttə, bizim yanımızda onun üçün dünyada olduğu müddətdə yaxınlıq məqamı və ahirətdə qayıdışın gözəlliyi və gözəl qayıdış yeri vardır. Sonra dedik, ey Davud, biz səni yeryüzündə öz xəlifəmiz etdik. Buna görə də insanların arasında haqq əsasında hökm çıxar və nəfsi istəklərə tabi olma ki, o səni Allahın yolundan azdırar. Şübhəsiz, Allahın yolundan azanlar üçün hesab gününü unutmalarının müqabilində şiddətdə əzab vardır. Biz göyü, yeri və onların arasında olanları bihudə və əbəs yerə yaratmamışıq. Bu küfr edənlərin zənnidir. Buna görə də cəhənnəm odundan vay olsun kafirlərin halına. Məyər biz iman gətirib yaxşı iş görənləri mükafatlandırma məqamında yer üzündə fəsad törədənlərlə bir tutacağıq, yoxsa təqvalıları günahkarlarla bir tutacağıq? Bu Qur'an, ayələrində düşünüb arxasınca getmələri, onda olan dərin marifi əldə etmələri və əsl ağıl sahiblərinin ibrət götürmələri üçün sənə nazil etdiyimiz xeyir dolu və mübarək bir kitabdır. Biz Davuda oğlu Süleymanı əta etdik. O gözəl bəndə idi. Həqiqətən o, bizə tərəf çox qaydan idi. Yada sal o zamanı ki, günün sonunda ona nəcib və iti gedən atlar təqdim edildi. Dedi,
Mən cihad atlarını Rəbbimi yada salmaq üçün sevirəm. Onun başı atlara tamaşa etməyə qarışdı və nəhayət onlar gözdən etdilər, yaxud günəş batdı, yaxud o atlara tamaşa etməklə məşğul oldu və duasının vaxtı keçdi və dedi, mən bilmədən atların sevgisini Rəbbimin zikrindən üstün tutdum, nəhayət günəş batdı, deməli mən daha üstün əməli tərk etdim, dedi, atları qaytarın. Beləliklə, hamısını cihad yolunda vəqf etmək məqsədi ilə onların baldır və boyunlarını əl çəkməyə başladı. Həqiqətən biz Süleymanı böyüyəcəyindən xatircəm olduğu oğlu barəsində imtihana çəkdik və onun taxtı üzərinə cansız bir cəsəd atdıq. Sonra o, Allaha tərəf qayıtdı və haqqa təslim oldu. Dedi, ey Rəbbim, məni bağışla və mənə möcüzəvi şəkildə məndən sonra bəşər cəmiyyətinin tərbiyəsi məqamında heç kəsə nəsib olmayan bir hökmranlıq əta et. Çünki çox əta edən sənsən. Beləliklə, biz küləyi ona ram etdik. Küləy onun əmri ilə, mülayimliklə onun istədiyi yerə gedirdi. Həmçinin hər bənna və dalğıcdan olan cin şeytanlarını bina tikmək və dənizdən ləl cəvahir çıxarmaq üçün ona ram etdik. Ha belə digər şeytanları onun ölkəsində fəsad törətməmələri üçün birlikdə zəncirlənmiş halda ona ram etdik. Dedik, bu bizim sənə ətamızdır. İstədiyinə dünyada saysız və ahirətdə hesabsız şəkildə əta et və ya əsirgə. Əlbəttə, bizim yanımızda onun üçün dünyada olduğu müddətdə yaxınlıq məqamı və ahirətdə qayıdışın gözəlliyi və gözəl qayıdış yeri vardır. Və bizim bəndəmiz Əyyubu, onun öz Rəbbini çağırıb, şeytan məni cismimə zərər vurmaq, mal və övladlarımı məhv etmək kimi çətinlik və əzaba düçar etmişdir dediyi zamanı yada sal. Ona dedik, ayağını yerə vur. Elə ki, o ayağını yerə vurdu, yerdən bir bulaq çıxdı. Ona dedik, bu sərin çeşmə yuyunmaq və içmək üçündür. Tərəfimizdən mərhəmət və ağıl sahibləri üçün ibrət olsun deyə, yenidən onun zövcəsindən başqa hamısı məhv olmuş ailəsini və onlarla birlikdə onların mislini ona əta etdik. Və ona dedik, zövcəni ədəbləndirmək barəsindəki anda vəfa etmək üçün bir dəstə çubuq götür və onunla yavaşca zövcəni vur və andını pozma. Doğrudan da onu səbirli gördük. Necə də gözəl bir bəndə. Həqiqətən o, bizə tərəf çox qaydanı idi. Bizim elmi, cismani və maddi qüvvətlər və maddi və mənəvi məsələlərdə bəsirətlər sahibi olan bəndələrimiz İbrahim, İshaq və Yaqubu yada sal. Biz onları ahirət evinin fikrində qərq olmaqdan ibarət saflıq və xalislik sifəti ilə seçdik. Əlbəttə onlar bizim yanımızda seçilmişlərdən və yaxşılardandılar və İsmaili, Əliyəsəyi və Zulkifli yada sal ki, hamısı yaxşılardan idilər. Peyğəmbərlərin bu hekayəti yaxşı yada salmaqdır. Təqvalılar üçün mütləq gözəl qayıdış və aqibət vardır. Qapıları üzlərinə açıq olan və heç bir qapısının açara ehtiyacı olmayan əbədi cənnətlər. Orda taxtlara söykənmiş halda qılman və cənnət cavanlarından firavan meyvələr və içki istəyərlər. Yanlarında ərlərindən başqasına göz yummuş və yaş, gözəllik
nur və kəmal baxımından bir-birinə bənziyən zövcələr vardır. Bu, hesab günü üçün sizə vəd edilən nemətlərdir. Bu nemətlər bizim tükənməz ruzimizdir. Budur təqvalıların vəziyyəti və yerləri. Azğınlar üçün isə mütləq pis dönüş və ən pis dönüş yeri vardır. Daxil olacaqları və hərarətini dadacaqları cəhənnəm, ora pis məskəndir. Bu, onların dadmalı olduqları qaynar və yandırıcı çirkab cəhənnəm suyudur. Və o cinsdən olan müxtəlif əzablar və digər yeməklər var ki, onları dadmalıdırlar. Davamçıları cəhənnəm oduna daxil olan zaman azğınlıq alimlərinə və zülmkar başçılara belə deyiləcək: Bunlar dünyada sizə tabi olan və indi sizinlə birlikdə məcburi şəkildə oda daxil olan bir dəstədilər. Onlar deyəcəklər: Xoşluq və rahatlıq görməsinlər. Çünki onlar da oda daxil olan və onu dadanlardır. Onlara tabi olanlar da öz başçılarına deyərlər: Əksinə, siz xoşluq görməyəsiniz. Çünki bu odu bizim qarşımıza siz çıxardınız. Ora pis yerdir. Həmçinin deyərlər: Ey Rəbbimiz, bunu, bu vəziyyəti bizim qarşımıza çıxaran kəsin oddakı əzabını özlərinin və bizi azdırmalarının əzabı olaraq iki qat artır. Və od əhli deyər: Bizə nə olub ki, dünyada şər və pis insanlardan saydığımız kəsləri, İslamçıları və dinpərəstləri burada görmürük. Biz onları nahaq yerə ələ saldıq və indi cənnətdədilər. Yoxsa bizim gözlərimiz onları görmür və əslində onlar buradadılar. Şübhəsiz, cəhənnəm əhlinin bir-biri ilə bu davadalaşı qəti və olasıdır. De, mən yalnız bir qorxudanam. Mənə hələ ki, nə müharibə etmək əmr edilmişdir, nə də şəriət hökmlərini icra etmək tapşırılmışdır və nə də mükafat və ya cəza verənəm. Üluhiyyət, rübubiyyət, ibadət və itaətdə tək və bütün varlıq aləminə qalib olan Allahdan başqa heç bir məbud yoxdur. Göylərin, yerin və onların arasında olanların Rəbbi, həmin O, yenilməz qüdrət sahibi və çox bağışlayan Allahdan. De, bu Qur'an və qiyamət xəbəri böyük bir xəbərdir. Siz ondan üz döndərirsiniz. Mənim bundan əvvəl yuxarı aləm barəsində oradakı söhbətlər və oranın mələklərinin bir-birləri ilə Adəmin yaradılışı haqqında mübahisə edərkən danışıqlarından heç bir məlumatım yox idi. Çünki mənə yalnız aşkar bir qorxudan olduğum üçün vəhy edilir. Yuxarı aləmdə olan söhbət və mübahisəyə diqqət etmək üçün yada sal o zamanı ki, Rəbbim mələklərə buyurdu: Həqiqətən mən gildən bir bəşər yaratmaq istəyirəm. Elə ki, onun bədəninin yaradılmasını tamamladım və öz ruhumdan ona üfürdüm, hamınız səcdə halında onun qarşısında yerə düşün. Beləliklə, mələklərin hamısı Adəmə səcdə etdilər. Təkəbbür göstərən və əvvəldən kafirlərdən olan İblisdən başqa. Allah buyurdu: Ey İblis, sənə mənim öz əlimlə, vasitəsiz olaraq öz istəyimlə yaratdığıma səcdə etməyə nə mane oldu? Təkəbbür göstərdin, yoxsa doğrudan da üstünlərdənsən? Dedi: Mən ondan daha yaxşıyam. Çünki məni oddan, onu isə gildən yaratmışam. Od gildən daha yaxşıdır. Buna görə də daha yaxşıdan yaradılan
daha yaxşı olacaqdır. Allah buyurdu, belə isə oradan, göylərdən, mələklərin içindən və ilahi dərgaha yaxınlıq məqamından xaric ol ki, sən həqiqətən qovulmuşsan və şübhəsiz cəza gününə kimi mənim lənətim sənin üstündə olacaqdır. İblis dedi, ey Rəbbim, belə isə onların qəbirlərdən qaldırılacağı günə kimi mənə möhlət ver. Allah buyurdu, həqiqətən sən möhlət verilənlərdənsən. Məlum vaxtın gününə, birinci surun çalınması ilə insanların boynundan ilahi vəzifələrin götürüləcəyi günə qədər. İblis dedi, İzzətinə and olsun ki, onların hamısını, kökü kəsilənə kimi Adəmin nəslinin hamısını aldadıb doğru yoldan çıxaracam. Onların arasından sənin ruh və bədənlərini küfr və günah çirkinliyindən təmizlədiyin xalis və seçilmiş bəndələrin istisna olmaqla. Allah buyurdu, haqq məndəndir və mən haqq danışanam. Cəhənnəmi mütləq səninlə, sənin övlad və qəbilənlə və onlardan, insanlardan sənin arxanca gedən kəslərlə büsbütün dolduracağam. Ya Peyğəmbər, de, mən bunun Peyğəmbərlik və kitabın müqabilində sizdən heç bir mükafat istəmirəm və mən yalandan özlərinə bir şey nisbət verən və yersiz iddia edən kəslərdən deyiləm. Bu Qur'an, aləmdəkilərin hamısı üçün yalnız bir ibrət və yada salmadır. Əlbəttə, onun xəbərini bir müddət sonra biləcəksiniz. Bəşəriyyətin nəsli kəsilənə dək, tədricən onun həqiqət və marifi insan cəmiyyəti üçün aydınlaşacaq və onun digər dinləri üstələməsi məlum olacaqdır.